Minimum əmək haqqı, minimum pensiyaları səsləndirəcəm. Yeni gələn ildən tətbiq olunan. Düzdür, onu prezident öz çıxışında səsləndirmədi məbləği, amma gələn ildən dəqiq artacağını təsdiq elədi. Bu çıxışı prezident Milli Məclisin iclasının 7-ci çağırışın ilk iclasında eləyib. Bir dənə diqqətə çəkmək istəyirəm ki, deməli çıxışın hardasa 65% müddət olaraq 65% ölkənin təhlükəsizliyi ilə. Çünki çıxış başladı, hələ iqtisadiyyata keçməmiş, videonun yarısından çoxu keçmişdi. Ancaq ölkənin bu geosiyasi mövqeyini nəzərə alaraq anlaşılandı ki, təhlükəsizliyimiz hər şeydən önəmlidir. Keçək iqtisadiyyata. Deməli, pensiyalar bildiyiniz kimi minimum pensiya deməkdir. Yəni ki, ölkədə yüksək pensiyalar da ola bilər. Sadəcə heç kim bundan az ala bilməz. Əvvəl 280 manat idi. Onları mən minimum kənara baxıram deyə maşın deyir ki, düz bax. Minimum əmək haqqı 280 idi. Yox, pensiya 280 idi. İndi mən onu 310-un üzərində görürəm. Hardasa 325 ətrafında yəqin ki, təsdiq olunacaq manatla. Yaxşı da düz baxın. Minimum əmək haqqı isə əvvəl 350 manat idi. Onu da 400-ü keçəcək dəqiq. Onu da elə 425 ətrafına kimi görürəm. İndi bir neçə aydan sonra bəlli olacaq da proqnoz. Bu sadəcə proqnozdur, yəni dəqiq demirəm. Bir neçə aydan sonra bəlli olunacaq. Sağ olun.